Turqut soymaq istədiyi adamları tələyə salmaq üçün Leylanın köməyindən istifadə edir. Sənə dedim ki, bunu eləyəcəksən. Xeyr. Turqut haqlıdır, Leyla. Bizə axırıncı dəfə kömək eləməlisən. Leyla Suatı tanıdıqdan sonra bu işlərdən uzaqlaşıb xoşbəxt bir həyat yaşamaq istəyir. Ümid edirəm, eviniz uzaqdadır. Niyə? Yol nə qədər uzaq olsa, bir o qədər gec ayrılırıq. Məqsədiniz nədir? Səndən evlənmək. Xoşbəxtliyini sözlə ifadə eləyə bilmərəm. Lakin keçmiş dostu onu rahat buraxmaq niyyətində deyil. Nə dayanmısan? Gəl qardaşını qucaqla. Yenə qəmli görünürsən, əzizim. Nə olub sənə? Türkan Şoran iştirakı ilə Gözləri Ömrə Dəyər melodramı 18 yanvar saat 17:15-də Ayrı Bedəm.